Kəşfiyyat rəisi Mayor Əliyev. Bu, həmin BMP-dir ki, 017 nömrəli BMP kəşfiyyat üzvəlində baxçısıdır. Bu batalyon qabağında hərəkət etdiyi zaman biz razvedki qrupu gələndə həmin BMP-də BMP-ni vurdular və BMP yanmağa başladı. Bu zaman ekipaj qrupun bir nəfəri diri tutumla qalan isə BMP-də yanmışdı. Həmin diri tutulan şəxs Mehman Bağırovun burada ağacın dibində yerə ağaca bağlanmış və onu yandırmışdılar. Onu yandırma forması da ki, deməli, kaskanı onun başının üstündən asıb, salyarka ilə doldurub, kaskaya deşik açıblar. Kaskanı sonra ona od vurublar, kaska yavaş-yavaş onun başına damcılanır, həmin salyarka. Orada o axıra qədər, deməli, salyarka qutaranaca o da yarınmış. Yanandan sonra da onun sinəsinin üstünə bir dənə çörək, bir də bir parçada qan qoydular. Bu da onu bildirir ki, onlar bizə demək istəyir ki, bizim sizlə mehribançılığımız həmişə belə olacaq. Bu da bizim kəşfiyyat zorunu talihidir. Bir həftədə, üç gündən sonra rəhmətli ümumiyyədin tapıldı. Ondan alınma daha 5 nəfər ümumiyyədində biz burada tapdıq. Hələlik bizim axırıncı döyüşümüz burada olub Qasapı dağında. Deməli, biz bura girən zaman ermənilərin səngərlərindən bizə ateş açmağa başladılar. Bizim uşaqlar da mərk kimi heç kim dala çəkilmədi, öz cavab ateşini düşmənə açdı. Nəsə, bizim axırıncı döyüşümüz burada olub. Bizdən 3 nəfər həmin günün rəhmətli şəhid oldu. Bir 10 nəfərə yaxın yaralandı. Elə demin ki, bir düşməndə də belə 30 nəfərə yaxın öldürdük. Bir xeyli də yaralandılar. Özün təqdim edin. Mən İmanı Feyzi 820 növrəlim Hacı Azadın Batında batalyonun əskəri. Biz bu Qasapət dağın alanda bir nəfər itki verdik. O da ki, yüngül yaralanmışdı. Bu Qasapət dağın biz asanlıqla götürdük. Demək olar ki, o itkisizdir. İtkisiz götürdük bunu. Bir nəfər ayağından. Axırıncı döyüşümüz. Amma minəs qatillər gəlib axtarmalı idi ki, biz keçməli idik hücudlar. Minəs qatillər olmadı. Ona görə... Lənkəran batalyonu həmişə qabaqda gedib, televizorda abiyavit edirlər Cəran boyu. O düz gün hərəkət edir. Bir dəqiqə. Bəli. Minə eskatirlər Göranboy batalyonundaydı. Göranboy batalyonu İsrail gün gecə də bizi qoyub qaçdı. Biz yenə Lənkəran batalyonu söz verdik ki, axırıncı damcı qanımıza kimi Qasapət dağını qoruyacaq və Qasapətdə o ki mövqe var, o mövqeyi tutub saxlamalıyıq. Çünki qabaqlarda döyüş gedir. Döyüş də əsasən tutulur orada o mövqelərdə ki, indi lazımdır iki, bir rayonumuz blokadadadır. Rayonu blokadadan qutarmaq üçün ancaq irəliyə getmək lazımdır. Ona görə hal-hazırdakı mövqeyimiz burada Qasapət dağındadır. Ondan sonra Qasapət dağın təmizlə erməniləri təmizləyəndən sonra düşmənləri qabağa getməyə başlayacaq. Göranboy batalyonu sizə hansı vəziyyətdə qoydu qarşı? Göranboy batalyonu bizi çox gərgin vəziyyətdə qoydu. Axşam çağı idi. Qaqras burdan aşağı 3 kilometrdə asfalt yolu var. Bəylərimiz orada vuruşurdu. Nizami bəy orada idi, vuruşurdu. Mən istərdim ki, Nizami deyək, konkret o barədə bu söhbət danışsın. Görürsünüz, biz bura hücuma keçəndə iki dəstəyə bölündü deməli. Biri sağ tərəfdən gəlirdi, biz isə burdan gəlirdik. Elə oldu ki, sağ tərəfdəkilərə imkan verdi ki, balaca yuxarı qalxsın ki, onları yerindən dəbərsin. Zirvəni aldıq, ermənilər pozisiyanı qoyub qalxdı. Birinci zirvəni alan kimi mən Sivyazla tez xəbər verdim ki, zirvəni aldıq. Zirvə deməli bizim əlimizdədir. Xahiş elədim ki, dəfələrlə sapyor göndərsin, texnikanı göndərməsin. Sapyor isə gəlib çıxmadı bura. Nəticəsi də bu. Tankımız yandı orada. Onların arxada tankları qalmışdı. Bax, 10 metrlikdə. Onların tankları qalmışdı. Sapyor vaxtına gəlib təmizləsin, o tankı da biz götürə biləcəkdik, onları da qoymayacaqdik, qaçmaq. Onlar geri çəkilən momentdə o minanı qoymuşlar. Hansı ki, biz onda o zirvənin aşağısındayız. İndi mən istəyirəm ki,
O aşağı 3 kilometre düşen vaxtı vuruşda necə Göranboy batalyonu çəkildi və necə bizi Kasapet dağında qoyub qaçdılar. Mən istərdim ki, bəs siz ondan Demək, biz bu Kasapet dağını alandan sonra, mən rota komandiri kimi, ikinci komandir rota ilə birləşib, biz irəli, hansı ki 3 kilometrikdə olan Lerenboyn yoluna qalxmalıydıq. Bizə tapşırıq gəlmişdi, Kambirik tərəfdən qalxıb o yolu nəzarət eləməliydik. Həmin momentdə Göranboy rayonu ilə birləşib, Göranboy vatanı ilə birləşib irəli eləməliydik. Hansı ki 3 kilometr yolu. Birinci batalyonu ilə. Biz irəlilədik. Onları qalxdılar zirviyə. Biz 3 kilometr gedəndən sonra heç bir maniyyə, heç bir döyüşə rast gəlmədik. Amma onda xəbər tutduq ki, Sivyazla Göranboy batalyonu, Göranboyun birinci batalyonu çəkilib geri. Biz düşdük mühasirəyə. Biz mühasirəyə düşəndə yenə Lənkəran batalyonu bizə kömək elədi. Göranboy batalyonu olmadı. Sonra Sivyazla öyrəndik, gördük ki, Göranboy batalyonu haradasa 8 kilometr bizdən arxaya çəkdi. 8 kilometr bizdən arxaya çəkdi. Birdən də mən deyərdim ki, bizim deməli ikinci hücumumuz bura alanda qurtuluşla bir yerdə biz bura hücum elədik. Deməli mənim rotam soldan gəlirdi, olaysa sağdan. Deməli onların razvedkası işləmişdi burada. Onlar bilirdi ki, ermənilərin əsas qüvvəsi buradadır. Biz soldan gəldik, onlar sağdan. Biz ucaya yaxınlaşdıq. Demək olar ki, buradaydık. Hava qaralırdı. Onlarla da danışıq aparmışdı ki, Sivyazda xəbər versin, əgər gücümüz çatmasa geri çəkilmək. Onda onlar bizə xəbər verdi, ucaq onlar tıla çəkilmişdilər. Oradan bizə təmiz özləri çəkiləndən sonra bizə xəbər verdilər ki, biz çəkilmişik geri. Bizi bunlar mühasirəyə salırdı, biz amma yaxşı çıxdı orada. Belə döyüşmək olmaz. Əgər bir yerdə döyüşə gedirsənsə, bunu axıra qədər bir yerdə döyüşmək lazımdır. Atıb qaçmağın nəticəsi belə olur. Bəli, mən...